Sabahınız xeyir kızlar. Bugünləri mən sizə öyrədəcəm. Necə biz antisellülit masaj edə bilərik? Həm masaj, həm skrab, yəni bu deməkdir. Bu skrabı hazırlayırıq antisellülit və qarın bud nahiyələrinə istifadə edə bilərik. Qollara da istifadə edə bilərik. Çiməndən öncə sulu bədənə. Həmin bu skrab ilə masaj etməliyik və bir neçə dəqiqədən sonra yumalıyıq. Yəni, bu 10 dəqiqə də ola bilər. Hal-hazırda nədən və necə hazırlanması qaydasını deyəcəm sizə. Dünən getmişdim, aldım gümüşü gil, antisellulit. Yaxşı görsənir, görəsən. Storyda paylaşaram şəklini, dünən də paylaşmışam. Azon aptekindən almışam. Antisellulit gil. Səhifələrini də videonun altında tağ eləyəcəm. Gümüşü gildi. Xüsusi antisellulit gil. Və bizə lazım olacaq çay tikənli yağı. Yəni, oblepixovaya maslı. Yəqin, hər kəs bilir bu nədir çay tikənli yağı. Oblepixovaya maslı. Videoları baxarkən, əgər hər nəyisə bilmirsinizsə, mütləq şəkildə Google-dan baxa bilərsiniz. Və bütün videolara baxandan sonra mütləq şəkildə alt yazını da oxuyun ki, əlavə suallarımız olmasın. Başladıq. Həmin nahiyəyə görə siz ölçünü götürməlisiniz gilin. Yəni, mən hal-hazırda nümunə hazırlayacağım, amma siz bütöv istifadə edə bilərsiniz bədən, bütöv bədən üçün nəzərdə tutulubsa. Mən hal-hazırda 2 çay qaşığı götürəcəm və bu 2 çay qaşığı gili ilk öncə ilıq su ilə qarışdıracağım. Elə qarışdıracağım ki, yəni maska konsistensiyasını alsın. Görsə də cəmini sizədir. Dəqiqə. Maska konsistensiyasını alsın. Biraz az oldu. Biraz da əlavə edir. Suyu çox oldu daha doğrusu. 1-2 qaşıq da əlavə edə bilərik ki, yəni suyu ilə normal konsistensiyada qarışmalıdır. Elə hazırlayım. Çox oldu. İstifadə edim o zaman. Bir damcı da su. Konsistensiyasını göstərəcəm. Belə olmalıdır. Belə olandan sonra biz mütləq şəkildə çay tikəni yağını da əlavə edirik. 1 çay qaşığı. Mütləq sınayın. Xoşunuza gələcək. Çox qəşəng effekti var. 1 çay qaşığı, yəni göz ucu təxmin edirsiniz. Всё. Вот. Və hazır olandan sonra bədənimizdə istifadə edirik. Hal-hazırda mən qolumda istifadə edəcəm göstərmək üçün sizə. Yəni, belə masaj edirik. Yəni, hiss eləyəcəksiniz ki, dıyır-dıyır nəsə var. Dənəciklər, yəni bu xüsusi sırf antisellulit gildi, gümüşü gil sınamağa dəyər. Yaxşı-yaxşı 5 dəqiqə, 10 dəqiqə belə masaj eləyə bilərsiniz. Hamamda təbii ki, Tak. Bugün oradan çox şey aldım, qiymətini görmədim, amma çox münasib, yəni ucuzdur belə deyək. Tamam, masaj eləyəndən sonra istəsəz dərhal yuya bilərsiniz, istəsəz 3-5 dəqiqə gözləyə bilərsiniz ki, qurusun. Mən indi yuyacağım və baxacaq necə oldu. Qolumu yudum, mən ümumi etmişdim. Və görürsünüz ki, bir qol ağarıb, bir qol ilə o tünt rəngdə qalıb.
Həqiqətən də nəticə möhtəşəmdir. Və əsas məsələ Multiway Spray sizə təqdim edəcəm. Ümumiyyətcə, bütün maskalardan sonra və əvvəl məsləhət görərdim ki, Multiway Spray istifadə edəsiniz. Çünki niyə? Həm antiseptikdir, həm də hər ehtimala qarşı sizin bala allergiyanız ola bilər və yaxud başqa ingredientlərə onun qarşısını alır. Bədənə də istifadə etməlisiniz, sizdə qaşınma, quruluq varsa, başda, məsəl üçün, hər hansı qabıqlama varsa və s. mütləq şəkildə. Mən alerji olmuşdum, istifadə etdim, çox şükür, tez qarşısını aldım. Sonra kamar dişləyəndə məndə allergiya olur, mən çox həssasam, dərhal səpki də başlayır, dəri altı da, qıcıqlanma da, qızarma da dərhal, yəni üzə də istifadə edirəm. Yəni, qarşısını alır, ən azı çoxalmır və tez bir zamanda keçir. Mütləq şəkildə multivay spreyi sınamağa unutmayın. Çünki olur, əldə kəsik olur, iz olur, yara olur, hər hansı həm xəstəliyi ilə bağlı, həm də hadisə də hər şey ola bilər, inşallah olmasın. Amma multivay spreyi mütləq şəkildə hər kəsin evində olmalıdır. Azon apteklərinə təşəkkür edirəm ki, bizi belə məhsullarla sevindirir. Təbii ki, əldə edəndən sonra rəyinizi bildirə bilərsiniz. Mükəmməldir, yəni. Bunu edəndən sonra həmin bu scrub maskanı mı deyək belə. Hər hansı, əgər dəriniz ümumiyyətcə quru dəridirsə, o zaman hər hansı nəmləndirici istifadə edə bilərsiniz. Və yaxud çay tikəni yağını ilə istifadə edə bilərsiniz. Yəni, üstündən də bu vurulsa məsələ. Məsələ bir az eləyəyim. O zaman tamamilə, yəni, dəriniz, yəni, prosto yup-yumşaq olacaq və çox parıltılı. Bilirəm ki, baxmayaraq ki, bu qədər dedim təkrar-təkrar. Yəni, soruşacaqsınız ki, hardan alaq, neçəyə alaq? Yazacam... Azon apteklini tağ eləyəcəm bu videonun altında və bütün nə suallarınız varsa qiymətlə bağlı onlara yaza bilərsiniz direktə və yaxud səhifələrinə onlar mütləq cavablandıracaq. Qeyd eləmək istəyirəm ki, ümumiyyətcə çatdırılmadır bütün nəinki Bakıda, bütün rayonlara və hətta bütün dünyaya olur. Rahatçılıqla siz dünyanın hansı ucunda olursunuz olun, Azon Aptek sizin üçün hər şey çatdıracaq qapınıza, istəsəz evinizə, istəsəz otağınıza, hamanınıza, balkonunuza, qapınıza, məhlənizə, hara istəsəz çatdıracaq. Buna görə də xüsusi təşəkkürümü bildirirəm. Mütləq şəkildə planetin hansı ucunda olsanız da artıq buna görə heç narahat olmağa ehtiyac qalmadı. Hamınızı çox istəyirəm, öpürəm, özünüzə yaxşı baxın.